Vamos. Para los vídeos ya está. Bu da deyirəm, polis bana müqavimət göstərsə, gəlib burada özümü yandıracağım. Mən sakit oturmuşam yerimdə. Siz də baxın, mən heç kimdən işim yoxdur. Başımı salıb aşağı, mən haqqımı tələb edirəm. Əgər polis bana əl atsa, məni çox eləyər, aparar, uzaqlaşdırar. And olsun Allaha, yanacaq götürüb, o körpün üstə çıxan kişi mənəm. Gəlib burada özümü yandıracam. Dövlətin bura idarəsidir. Ali məhkəmənin sədrinə canım qurban. Ali məhkəmə gözəl insandır. Mən gəlmişəm onun qəbuluna. Mən burada heç kimi maneçilik törətmirəm. İstəyirlər, düşüm aşağıda durum, nə olar? Amma mən bu acılıq aksiyamı... Atamın, anamın görəti axıra qədər eləyəcəm. Mən əl çəkmərəm. Heç kimlə də işim yoxdur. Bunlar məni tutmuyor və bunlara nəysə mən xətirinə dəyən bir söz deyil. Allah kömək olsun. Mən haqqımı tələb edirəm. Mən əgər mənim arxam yoxdur, şikayətimə baxmırlar. Cinayət edib gedib girirlər türmüyə, çıxandan sonra dayı-dayısı var, ona bərəyət verirlər. Sizə nə dedik o bərəyəsi? Bana dedik. Dedik, nömrəni də verdi, nömrəvi də aldı. Ki, həftənin axırına kimi sənlə şey deyəcək. Qardaş, mən şəkər xəstəsiyəm. Sən də deyirəm, mənə bağlı çıxırsan başqa sözləyəm. Təbii yazıq, nə olacaq? Yaxşı, mən gedim durum orada. Gedim. Gözüm bilərsiniz, istəyirsən gedim. Nə olar, əgər sizdən meş Mən acılığımı eləmişəm, eləyəcəm. Vaxt elə istəyir. Yoldaşım ona getməyir. Mənim əslim Kəlbəcərlidir, Bərdədə yaşayan olmuşum. 1986-cı ildə bibi qızımla evləndim. Bibi qızım Şərurdururdu. Orada yaşayırdılar. Bir-birini bizi sevirdik. Oranı keçmiş rəisi Salman Vəliyev. Mənim yoldaşımın elə bil istəyib də qız vaxtı, getməyib ona, sericantımışdı. Sonra polisin abıxeyi soruq, sonra rəis olub. Rəis olan vaxtı mən gün işinə baxırdım, Bərdədən, Ağcabəddən gün yığıb aparırdım Türkiyəyə. Gün işinə baxırdım. Kirəz şərur keçirirdim Türkiyəyə. Orada mən incidirdi, gün alırdı, eləyirdi. Bir neçə dəfə ailəlik orada olanda, Qaynatam gələ, qaynanam gələ zəng edib ki, Agün xanımı çağırın telefona. Yoldaşım eşidib ki, Salmandır, söhüb buluyub, adı boy veriblər. And olsun Allaha. Hə, deməli, bir dəfə də zəng edəndə telefonu mən götürdüm. Söydüm, buladım bunu. Dedim, vicdansız, gəlib səni belə-belə eləyərəm. Bıçaq götürdüm, getdim üstünə. Polis rəisinin üstə. Şərurun polis rəisinin üstə. Lazım olar, yüzləşərəm onunla. Nə vaxt olub? 97-ci ildə, 96-97-ci ildə. 96-cı ildə maşın vurmuş bir adamın ölümünü 11 aydan sonra özə polisə yaxın yerdə maşın vurub öldürüb. Güya o ölən, gəlin mənim yoldaşımı çağırır, mən çıxıb onu orada döymüşəm, vurmuşam. Halbuki 11 ay, gedin yoxlayın qardaş, jurnalistiz də, 11 ay avtoqəza ilə gedib həmin ölüm, avtoqəza ilə. Deməli, 11 aydan sonra, 11 ayda Şərurdan maşın qoymuyub qala. Hamısını elə bilir, 3-3-5-5 çağırıb, pulunu alıb, bıraxıb, pulunu alıb, bıraxıb. Qorxudur da, milyonla çox pul yığdı, o da özünə qismət olmadı. Şərur cəmadı yaxşı bilir. Yığdığı pulları əlindən aldılar, burunla gətirdilər. İndi Bakıda gizlənir, ora-bura şərurə gedə bilmir qorxusundan. O qədər cəmaata pisliyə eləyib ki, cəmaatdan pul alıb verməyib, belə işlər. Hesab nədir? Salman Vəliyev. Həmi qurban, deməli, Salman Vəliyev başının dəstəsi ilə mən qərib adam olduğum üçün. O ölümü 11 aydan sonra fırradı, yıxdıdı mənim üstümə.
İmişlidəydim, yoldaşım da oradaydı. Mən gəldim bir 4 günlük İmişliyə. Orada məni tuta bilmədilər. Bilmədilər. İstəyirmişlər ki, mən qırağa çıxım. Mən qırağa çıxıb İmişliyə gələndə oradan da xalça alıb gətirmişdim. Yunla dəyişirdim. Şərurdan polislər gəldi, dedi ki, Naxçıvanla. Sən yun almısan, o yunu və xalça almısan. O xalçanı sənə uğrayıb veriblər. Dedim, ola bilməz. Dedi, bizlə getməlisən Naxçıvana. Dedim, mən təzə gəlmişəm. Gedim, gəlirəm. Dedi, yox, bizlə getməlisən. Bunlarla getdim. Şeydən düşəndə, samoliyyatdan düşəndə gördüm yerdə 4-5 tənə polis maşını var. Məni qoydular polis maşınına, apardılar Şəruraya yox. Naxçıvanı türməsinə saldılar. Naxçıvanı türməsinə salanda qardaş oğlu. Məni içəridə yığışmışdılar. Məni bir günə qoydular, məni bir günə qoydular. Dubinka ilə, təpi ilə. Məni öldürdülər, ölümü qoydular. Ağzım, burnum qan, məni atdılar hovuzun içinə. Hovuzun içindən çıxdım, məni saldılar Gepeziyə. Bir 2-3 saat qalmışdım. Bir 2-3 saat içəridə kamerada qalmışdım, yenə çıxartdılar. Salman Vəliyev Şərurdan gətdiyi öz polis işçiləri ilə Naxçıvanın türməsində məni döydürürdü möhkəm. Pres verdirirdi, döydürürdü. Məni turnikdən asırdılar, məni dubinqalayırdılar. Mənə söyüş söyürdülər, mən söyəndə mənim qollarımı qandallayırdılar arxadan. Vasimorka deyirlər, nə deyirlər. Məni o qədər döyürdülər, məni bir 3-4 ay gecə gündüz yuxu vermədilər, döydülər. Axırda yoldaşımı da gətdilər, saldılar içəri. 12 gün yoldaşımı saxladılar, 12 gündən sonra yoldaşımı bıraxdılar. Mənə dedilər, dustaqları bıraxacaq bunun üstünə. Ya sən 100 min pul verməlisən, ya bu ölümü boynuma götürməlisən. Dedim, ə qardaş oğlu. Sonra çəkərdik, bizim işimiz yüzümüz var, o deməkdir. Qardaş, qanunla mənim ixtiyarım var. Niyə hörmətsizdir? Mən vətəndaşı hara aparsa iş demirsiniz. Hansı polis bölməsə gedir? Maşınla gedirsə, düş dalın. Hara gedir, mən nə bilim? Nəyinə gedim, 11 nömrə ilə? Nətər gedir? Polis aparanda hara gedirlər? Nə bilim, hara gedir? Pakistanda 4 tərəf polis var, mən nə hara gedir? Nə bilim, özünü çox bilmişim, aparmasın. Edə, polis, mərfətin qanıqlarını olsun.